Dövlət Təhlükəsizlik Xidmətinin Neftçala rayonunda keçirdiyi kompleks əməliyyat tədbirləri nəticəsində saxlanılan vəzifəli şəxslər barəsində həbs qətimkan tədbiri seçilməsi üçün istintaqın məhkəməyə verdiyi təqdimatı baxılıb. Səbai rayon məhkəməsinin qərarı ilə rayon icra başçısı İsmail Vəliyev və şöbə müdürü Anar Cəfərov barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Onlar rüşvət alma, rüşvət vermə, mənimsəmə və vəzifə səlahiyyətlərindən sui-istifadə etməkdə ittiham olunur.